Salam dəyərli tələbələr. Bu videoda sizlərə qəbula təqdirə düşə biləcək suallar başlıq altında 3-cü sınağımızı izah edəcəm. Başlayaq birinci sualdan. 1 bir və 3 saylı tapşırıqları, 1 3 saylı tapşırıqlara aşağıdakı mətndə əsasən cavablandırın. Bir sualı həll edərək həm birinci, həm ikinci, həm 3-cü sualı cavablandıracağıq. Cədvəldə A və B anbarlarında olan 5 növ meyvədən bəzilərinin kiloqramı və digər meyvələrlə meyvələrlə faiz verilmişdir, faiz nisbəti verilmişdir. A anbarı və B anbarı olaraq iki yerə bölünmüşdür. Diqqətlə A anbarını təhlil etdikdə, əvvəlcə sualı oxuyaq. 1-ci sual: A anbarında neçə kiloqram portağal var? Diqqətlə baxsaq, bilirik ki, A anbarında olan bütün meyvələrin miqdarı faizlə götürülsə 100% faiz verməlidir. Ümumiyyətlə tam bir şey həmişə 100%-dir. Amma meyvələrin miqdarını biz kilogramla bilmirik, tam olaraq bilirik ki 100%-dir. Baxın, burada 24, biraz da yaxınlaşdırsam, burada 24, 25, 10. Həmçinin bu qoş xanalarda olan ədədləri də toplayıb, hamısının cəmi mən 100% almalıyam. Və mən burada görürəm ki, banan 125 kq-dır. Ümumi kütlənin faizin 25 faizinin 25%-ni təşkil edir. Sadə bir tənasüb qura bilərəm. Əgər banan 125 kq-dırsa, və bunun faizi də 25%dirsə o zaman 100%, faiz, yəni ümumi A anbarında olan meyvələrin faizi 100% faiz, kiloqramla nəyə bərabərdir? Tapdığımız x ümumi löçdə alma, armud, banan, portağal, ərik. Bunların kiloqramla cəmini vermiş olacaq. Deməli x-i tapmaq üçün biz yazırıq x = 125 * 100-ə çarpaz vururuq / 25-ə. Buradan ixtisar aparsaq, deməli 125-nə 25 ixtisar aparıram, qalır 5. 5-i də 100-ə vurduqda alınır 500 kq. Deməli ümumilikdə 500 kq. Ümumilikdə A anbarında meyvələrin miqdarı kq-la bütöv şəkildə mənə verəcək 500 kq. 500 kq. Bunu bir yerə yazdım, çünki mənə lazım olacaq. Bunu tapdıq. Keçirik başqa bir hissəyə başqa bir hissə. Məsələn, burada əriğin faizlə göstəricisini verib, amma meyvələrin miqdarı hissəsində kiloqramla verməyib. O zaman mən burada istifadə edirəm ümumi kütlədən. Əgər anbarda 500 kiloqram meyvə varsa və bu 100%dirsə, çünki bütün hamısı birlikdə 100%dir, bizdə də bütün 500 kiloqramdır. O zaman deyirik ki, ərik 10%dir. 100 500 kq dursa onda 10%, faiz, yəni əriyin faizi x kq-a bərabər olmuş olar. X-i tapmaq üçün 500-i vurarıq çarpaz olaraq 10-a bölərik 100-ə. Burda da 500-dən 100-ü ixtisar aparıram, qalır 5. 5-i 10-a vurduqda edir 50. Deməli 50 kq əriyin kütləsi imiş. Yazdım bura 50. Gördünüz kimi daha sonra yuxarıda Almaya aid bir faiz veririb 24%. Faiz. Elə bu hissəni sadəcə silirəm. Bu dəfə almaya görə tənasıb quracam. Yenə də əgər 500 kq 100%dirsə ümumi. Onda 24% faiz. almanın faizi. 24% nisə faiz, kiloqrama bərabərdir. X də almanın kütləsi olacaq. Yenə də 500-ü vururam çarpaz olaraq 24-ə. Bölürəm 100-ə. İxtisara aparsaq 500-dən yenə 100 ixtisara aparıram. Burda qalır 5 5 də 24-ə vuranda edir 120. Bura da yazdım 120. 120 tapdımsa bunu armud qaldı, bir də portağal qaldı. Portağal qaldı. Gəlin indi bunu da tapaq. Yenə də görürsüz bax bu 500 100%-dən çox istifadə edəcəm. 500 kq 100% isə mənə də deyir ki, armud 80-dir. O zaman 80 kq bu dəfə 100%-in aşağısında yox, çünki kütlədir. Kütlənin aşağısından kütləni yazıram. 80 kq x faizə bərabərdir. x bərabərdir. Bu dəfədə yenə 80-i 100-ə vurub 500-ə böləcəyik. 80 vurulsun 100 bölünsün 500-ə. 100-nı 500-i ixtisara aparsam, ikisini də 100-ə bölsəm, burada qalır 1, burada qalır 5. 80-ni də 5-ə böldükdə burada qaldı 16. Deməli biz tapdıq ki, 80 kq 16 faizi təşkil edirmiş. İndi burada portağalı tapaq çox sadədir. 2 cür tapa bilərik. Bir tapa bilərik faizlə, yəni faizini də tapa bilərik, burdan kq-la da. Dedik ki, ümumi kütlə 500 kq-dır. 500 kq-ın 120-si almadı. 500 kq-ın 80-i armuddur. Çıxıram bunları. Daha sonra 125-i banandır və 50-si də ərişdir. İndi bunları bir-bir çıxsaq nəyin qaldığını rahatlıqla tapa bilərik. 500-dən 120 çıxıram, əvvəlcə edir 380. 380-dən 80 çıxıram, edir deməli 300. 300-dən 125 çıxıram. Bu eləyir məndə 175. 175-dən 50 çıxıram, eləyir 125. Deməli tapdığımız bu 125 portağalın çəkisi olacaq. 125 Və faiz hissəsinə gəldikdə 100% faiz olmalıdır faizlə. Yazılan bu sütunun cəmi 24 burdadır, üzərinə 16 gəlirəm, edir məndə 40. 40-ın üzərinə aşağıdakı 25-i gəlirəm, edir 65, üzərinə 10 gəldikdə edir 75. Və ümumi 100-dürsə, mən 100-dən çıxaram 75-i, alınar 25. Doğrudan da 25 alındı və doğrudan da görürük ki, həm banan 25%-dir, 125 kq-dır, həm portağal 25%-dir, 125 kilogramdır. Demək ki, bizim getdiyimiz yol düzgündür. Sualuq, yax bir daha A anbarında neçə kiloqram portağal var? Portağal burdadır, gördüyünüz kimi, kütləsi nə qədərdir? 125 kiloqram. Deməli, düzgün cavab D variantı olmuş olar. İkinci sualda keçək. Bu sualdan istifadə edəcəyik. A anbarındakı əriyin miqdarı B anbarındakı bananın miqdarına bərabərdirsə, B anbarındakı meyvənin neçə faizi almadır, almalıdır yazılıb, daha doğrusu almadır. Sual bel olmalıdır. A anbarındakı əriyin əvvəlcə baxım nə qədərdi? A anbarındakı Əli ərik, Əli deyirəm, ərik 50-dir və bu 50 nəyə bərabərdir? B anbarındakı bananın miqdarına. B anbarı burdadır, banan da burdadır. Deməli bu 50 B anbarındakı bananın miqdarı olarsa. Hə, almanı soruşur ki, B anbarında nə qədər olmuş olar? İndi bu hissəni silim çünki daha biz A anbarından istifadə etməyəcəyik. B-ni tapbalıyıq. Mhm. Silayburaları. Artıq burada biz məntiqimizi işə salmalıyıq. Diqqətlə baxdıqda almanın burada B-də kiloqramı, bananın kiloqramı, portağalın kiloqramı göstərilib. Digər 2, digər 2 meyvənin armud ilə əlin faizi göstərilib. O zaman mən nəniyə bilərəm? Mən başqa bir qaydadan istifadə edə bilərəm, fərqli bir qaydadan. Biz burada 40, 50, 70-i toplayırıq əvvəlcə. 40, 50, 70-i. İndi deyəcəm niyə görə toplayırıq. 40 ilə 50 + 70. Bunları topladıqda edir 160. Və biz bunların heç birinin faizini bilmirik. Görürsüz, bu da bilmirik bu faizi, bunun da faizini bilmirik, bunun da faizini bilmirik. Amma geridə qalan 2 faizi bilirik. Ümumi də 100% olmalıdır. Deməli, əgər biz 100%-dən geridə hansı ki kütləsi məlum olmayan meyvələrin faizini çıxsaq, yəni 100-dən 35 və 100-dən 25-i çıxsaq, bizə geridəki 3 dənəsinin faizim vermiş olar. Bax bu hissənin faizim vermiş olar. 100 - 35 - 25. Bu da verər bizə, deməli 35 25 cəmləsək bu bizə verər 60. 100-dən də 60 çıxsaq 40% etmiş olar. Bir daha deyəcəm burasını çünki ola bilər birincidən tam şəkildə başa düşməyəcəksiniz. Normaldır bu da. Bir də deyim burasını. Deməli bizdə məlumdur ki, ha bura 50 yazım. Bizdə məlumdur ki, faizdər, armudun faizi və ərin faizi bizə məlumdur. Amma biz bundan hələ ki istifadə edə bilmirik və belə bir qaydadan istifadə edirik. Almanın kütləsi, bananın kütləsi, bir də portağalın kütləsini toplayırıq 160. Deyirik ki, bu 160 kq bu 35 faizə adiyatı yoxdur. Çünki bu 35 üç dənə məlum olan kiloqramlardan heç birinə aid deyil. O zaman mən bu 100-dən çıxaram 35-i İddiən axırıncı sətirdə ərik 25-dir. Görürsüz bu əriyin də kiloqramını bilmirik. Deməli 100-dən çıxaran mən 25-i qalar nəticədə də yenə də deyirəm 40% və bu 40% nə olar? Geridə qalan 40 kq, banan 50 kq, portağal 70 kq. Bunların kütləsinə bərabər olmuş olar. Biz onları toplaymışdıq 160 kq etmişdi. Deməli onu da tənasıbi bucür qurmalıyıq biz. Əgər 160 kq kütləsi məlum olan meyvələrin cəmi 40 faizi verərsə, 40 faizi verərsə, o zaman ümumi olaraq 100 faiz nəyə bərabərdir? Və bu hissələri artıq silirəm çünki bunu izah etdik. Mhm. X da yazım bura. 160 kq 40 faizdirsə, 100 kq 100 faiz neçə kqdır? Ümumiyyətlə beyanbarındakı meyvələrin miqdarını tapmaq istəyirəm kqla. 160 vurulsun 100-ə bölünsün 40-a. Burdakı sıfırları ixtisar aparıram və yaxud da belə də bilərik. 160-la 40-ı ixtisar aparıram. 160-ı 40-a böləndə 4 qalır. 4-ü vururam 100-ə 400 kq etmiş oldu. Deməli B anbarında ümumi meyvələrin kütləsi 400 kq imiş. Bunu tapdıq. Keçirik artıq başqa hissələrə. Məsələn, burada rahatlıqla biz 35 faiz yazılan armudu tapa bilərik. Ümumi kütləni bilirik ki biz 1400 kq-dır. Bu hissədən tapdıq artıq ümumi beyanbarında 400 kq-dır. Əgər 400 kq qarşısında bir k yazım bilinsin. 400 kq əgər 100%-dirsə beyanbarında ümumi meyvələr bu qədərdirsə, o zaman armud, yəni 35% faiz, x kq etmiş olar x-i tapmaq üçün biz nə edirik? 400-ü vururuq 35-ə, ölürük 100-ə. Burdan 400-dən 100, <laughs> 400 100 ixtisar aparıram, qalır 4, 4-ü də 35-ə vurduqda bu ədəd bizdə 140. Deməli armudun kütləsi 140 imiş və 35% faiz, deməli onun faizinə göstəricisidir. Daha sonra almaya baxaq. Almanın kilogramı 40-dır. O zaman tənasüb belə qururam. 400 kilogram yenə də. Əgər 100 faizdirsə Almanın kilogramı. Burada görürsüz ki 40-dır. 40 kilogram neçə faiz olar? Təbii ki bunu sadə yolla da əldə etmək olar. 400 100-dürsə 40 da 10 faiz düşəcək. Yenə də 40-ı vurub 100-ə bölə də bilərsiz 400-ə. X-in buradan 10 aldığını tapmış olar. Deməli, almanın faizi 10% faizi idi. Səhv etmirəmsə, misalda almanı ilə bizdən soruşurdu. Baxaq. Almaya. Aha, ikinci sual budur. Beynbarındakı meyvənin neçə faizi almadı? Beynbarındakı meyvənin burdan da görürük ki, 10%i almadı. Bax, burdan da tapdıq ki, 40 kq 10%-ə bərabər olmuş. Olar. Digərlərini də tapmaq olar. Yəni bananı da tapmaq olar. Yenə də tənasüb 400 yüzdüsə, bu zaman 50 qsa x olacaq. Oradan hesablayacağıq. Portağalı da tapmaq olar faizlə, əriyi də tapmaq olar. Və 3-cü sualımıza baxaq. Burada nə deyir? Hə, əgər A anbarındakı portağalın miqdarı olacaq. Mən yaxınlaşdırıram. Daha yaxşı olar. 3 saniya. Hə, davam edək. Yaxınlaşdırmırdı, düzəltdim. Əgər A anbarındakı portağalın miqdarı B anbarındakı bananın miqdarının yarısı qədərdirsə. Tamam, mən onda B-ni silim, çünki burada B-yə yazdığımız artıq qüvvədən düşmüş olur. B-yə yazdığımız burada qüvvədən düşmüş olur. Bunu belə silək. Yenidən sualı oxuyarıq. Deməli, nə deyirdi bizə? A anbarındakı portağalın miqdarı B anbarındakı bananın miqdarının yarısı qədərdirsə, A anbarındakı portağalın miqdarı 125-dir, görürsüz? Deyir bu 125, əgər burdakı bananın yarısı qədərdirsə, yəni bu 125 bananın kütləsinin yarısı qədərdirsə, yəni bu 125 yarısıdursa, onda bunu 2-yə vuraram mən, eləyər 250. Deməli B anbarında bananın kütləsi 250-dir. Bir də deyirəm, demir 125-in yarısı banandır. Deyir, portağal, yəni 125-in özü bananın miqdarının yarısı. Yəni 125 nəyinsə yarısıdır. Nəyin yarısıdır? Qoyuruq 2-yə tapırıq ki, 250. Deməli, burdan da biz bu dəfə tapdıq 250, amma məntiqimiz yenə də dəyişmir. Bir daha deyirəm, 35% və 25% qəridə olan almaya, banana, portağala aidiyyəti yoxdur bu 35-in 25 də, 25-in də. Deməli, mən 100-dən çıxaram bu 35-i bir də çıxara 25 faizi nəticədə alarıq biz 40%. -i. 40 faizi hardan bildik? 35-nə 25-i çıxdıq, burdan tapdıq. Məs bu 40 faiz geridə qalan almanın, bananın, portağalın cəminə bərabər olmuş onlar. Deməli 40-la 250-ni topluyuram. Bu elə 290. 290-nın üzərinə 70 gələndə 360. Bu dəfə kütlə oldu 360. Deməli 360 kq Ümumi likdə alma, banan və portağalın cəmidir. Kütlə ilə və faiz nə qədərdir? 40 faizdir. O zaman ümumi faizi, yəni 100 faizi nə qədər meyvə var E anbarında? Bunu tapmaq üçün x-ı bura yazırıq. 360 vurulsun 100 bölünsün 40-a. Burdan yazaq 360 vurulsun 100 bölünsün 40-a. Burda 360-la 40-ı ixtisar aparırıq, qalır 9. 9-u da 100-ə vuranda 900. Deməli B anbarındakı meyvələrin ümumi kütləsi bu dəfə 900 kq oldu. 900 kq olduğumuzu biləndən sonra burda armudu da tapmaq olar artıq. 900 və 100%-i biz çox istifadə edəcəyik E ilə. Bundan əvvəlki misallarda olduğu kimi, deməli 900 kq əgər 100%-dirsə, 100%-dirsə, o zaman taxtı biz tapaq məsələn armudu 35 faiz x kiloqrama bərabərdir. 900 vurulsun 35 bölünsün 100-ə. Burada da 900-nı 100-ü ixtisar aparıram, qalır 9. 9-u da 35-ə vuranda 270, o da 45. 315. Bir də dəqiq vurum. Aha, 315 kiloqram etmiş ollar. Deməli buna yazıram 315 kiloqram. Sualda bizdə nəyi soruşur ona baxaq. Əsas vaxt itirməyək. Bəynbarında neçə kiloqram ərik var? Ərik barəsində 25% verilib. Tamam o zaman belə quraq 900 kiloqram 100%dirsə, yenə də ərikin burada deməli faizi var 25%, faiz x kiloqramdır. 900 vurulsun 100 bölünsün bu hissə də belə bir xətt qoymayım. 900 vurulsun 100 bölünsün 25-ə. 25 ilə 25 100-ü ixtisar aparıram, qalır deməli Səfırdım burada, bir saniyə. Hə. 900 vurulsun daha çarpaz vururuq çünki 25 bölünsün 100, burada da görüm, 100 yazmışıq. Düzgün bölməliyik 100-ə. 25 ilə 100-ü ixtisar aparıram, qalır 4. 900-ü də 4-ə böləndə 225. Ərin kilosu 225 kq olmuş olar. Variantda indi baxaq, bu da E variantında var. Ona görə E variantı düzgün cavabımız olmuş. Olar. Növbəti sualımıza baxaq. 4-cü sual. Verilən hissələrin fikran birləşməsindən alınan fiquru seçin. Bax bu bir balaca təsəvvür məsələsidir. Odur ki A variantında mənə elə gəlir A variantında bunu yığmaq olmayacaq. B variantında da nəyisə edə bilərik kimi, tutaq ki bu üçbucağı burada çəkmək istəsək, belə bir üçbucaq çəksək digər hissələri yerləşdirə bilməyəcək. Bu ki bu da birəs problemlidir. C variantında məncə romb tam olaraq o sahəni əhatə edə bilməz. Burada rombun öldüsü kiçik verilib. D variantı hardasa oxşayır. E variantının üzərində iqsaq mənimlə gəldə daha yaxşı olar. Bax burada 1 ilə işarə elədiyim fiquru eynisini gətirib burada çəkmək olar. Bax bu hissədə fikir verin. Eynisin, burada biz çəkə bilərik. Çalışacağam ki, səliqəli çəkim. Aha, eynisi oldu. Demək olar ki, və burdan da düzəldim. Bu 1 oldu, 1. Burdakı tam qarşısı onun elə bir əksi 2-ni eynən elə onun kimi burada qeyd edək bu hissədən. Yazmağa çalışaq. Mhm, burada birləşsin. Və e, bu da xətt çəkim, burada yazım 2. Bu üçbucaq, burdakı üçbucaq Bura yerləşsin. Düzümən tam olaraq düzgün çəkmədim çünki burada genişdir, burada balacadır, amma hardasa burdakı 2 və 1-i E variantında da biraz böyük yazmışam, uyğunlaşdıra bilərik. Balaca üçbucaq qalır, bu 3 olsun, balaca üçbucaq da 4. Dörd. 4-ü də biz bura sıxışdıra bilərik. E variantı tamamilə düzgün gəlir, amma yenə deyirəm, mən göy rəngdə onu Xatladım deyə o bilsin o müəyyən dərəcədə yer tutur, həm də biraz mən ilə gəlir, 2 ilə 1 də müəyyən dərəcədə böyük yazdım, burada daha kiçikdir, daha incədir. Amma Y variantı hər bir üsuldə düzgün cavab kimi götürülür. Sual 5. Sual əvəzinə uyğun cavab variantını seçsin, rebuslar mözusuna aidddir. Ortada 9 var, burada da 9 var. Görək bu 9 necə alınır. Görürsüz, kvadratların içərisində rəqəmlər verilib, odur ki, fərq qoymuruq, əvvəlcə toplamadan başlayırıq. 6^4 + 5 + 3. 6 ilə 4-ü topladıqda 10, onun üzərinə 5 gəldikdə, deməli edir bizdə 15, 15-in də üzərinə 3 gəldikdə edir 18. Bəs bu 18-dən 9-u necə almaq olar? 18-i 2-yə bölərək 9 almaq olar. Daha sonra deyə bilərsiz, müəllim, 9-un kvadratı 18-in tərsi, yəni 81 verir və ya 18-in rəqəmləri Cəmi 1 və 8 toplasaq eləyər 9. Bunun 2 müxtəlif variantları var. Keçirəm ikinciyə. Amma 18 ağlımda tuturam. 7 + 3 + 2 + 6. 7 ilə 3-ü topladıqda bu eləyər 10. Üstünə 2 gəldikdə 12 + 6. Yenə də bizdə 18 etmiş olar. Görürsüz hər kisində rəqəm cəmi 18 elədi. Demək biz üçüncüdə yoxlamalıyıq. 8 + 2 + 3 üstəgəl 3. 8 ilə 2-ni topladıqda bizə verir 10. 10-un üzərinə üst gəldikdə 13, üzərinə 1 də üst gəldikdə 16 vermiş olar. Deməli 16-dır. Rəqəmlərinin cəmi. Baxın, əgər burada rəqəmləri cəmi olsaydı, 1 + 8, birinci də ödədiyi, ikincidə də 1 + 8, 9 yaza bilərik. İndi 1 və 6-nın cəmliyərdim, sual işarəsinə 7 yazardım. Variantda 7 varmı? Yoxdur. Deməli bu rəqəm cəmi deyil. Həmçinin kvadrat Biz burada 1-nı 6-nı dedik ki ortada alınan bir şey onun kvadratını verməlidir. Amma biz bilirik ki burada 4 yazılsaydı hardasa deyərdik 4-ün kvadratı. Amma yox, burada 16 biz tərsində çevirmişdik. 18-i 81 demişdik. Amma burada 61 edərdi. 61 də 7-nin kvadratıdır. Deməli ən sadə üsul qaldı, 2-yə bölmək. 18-i 1-ci də 2-yə böl, 9 yazıb. 18-i 2-yə bölüb 9 yazıb. yazıb 16-nı da 2-yə böləcəm yazmalıyam bura 8 və D variantında 8 var. Demək ki, kənardakıları toplayıb 2-yə böldükdə ortadakını almış olarıq. 1-nömrəli sual 6-cı sualdır. İki fiquru iki fiqurdan bir növbəti fiquru alıb görəyin hansı qayda ilə alıb, bir növbələriyə birləşdirib. Birləşdirərkən nəyə diqqət etməlik? Baxın, bax bu qara nöqtəni, qara kvadratı, bu qara kvadratın üzərinə qoyuruq, təsəvvür edin, ikisini də toplayırıq və hər ikisi üçün ortaq olanlar nədir? Hər ikisi üçün ortaq olanlar buradır. Bu hissə gəlib düşəcək bura, burdakı hissə də gəlib düşəcək bura. Üst üstə düşən hissələrə ox işarəsindən sonra x çəkib. Məsələn, bu qara hissə gəlir bu qara hissənin üstünə, burdakı kimi. Görürsüz bax burdakı A yazdığım hissə gəlir düşür A-nın üstünə, ona görə eyində də x qoyub qara kvadratın sağındakı hissə. Burada qara kvadratın sağına düşür. Ona görə də ona x qoyub. Amma bax burdakı boş var, aba burdakı nöqtə qoyduqum. Artıq bu tərəfdə yoxdur deyə görürsüz, onun sadəcə özünü çəkir. Bu hissə də özünü çəkir. Həmçinin ikincidə olan dərhal qaranın aşağısında olan kvadrat birinci də yoxdur deyə sadəcə onu bu formada ağ formada yazır. Onlar üst üstə düşmür deyə boş olaraq qalır. Amma yazmalıyıq. Üst üstə düşənlər isə x ilə işarələyirik. İndi gəlin biz bunları toplayaq. Suallıq işarəsinin qarşısında olanlar. Görürsüz bax burada kvadrat, burada kvadrat. Üstündə var. Üstündə burada da var. Dərhal aşağısında var, dərhal aşağısında var. Deməli kvadratın yuxarısı, aşağısı x olmalıdı çünki ortaqdır. Baxıram C variantına, kvadratın yuxarısı burada boş olaraq qalıb, digər variantlarda hələ ki uyğun gəlir. Başqa nədən kömək ala bilərik burada? Ortak olanlar elə bu ikisi idi. Məsələn, kvadratın sol tərəf çarpazında olan belə bir hissə gördüyünüz kimi birinci də var, lakin ikincidə elə bir simvol yoxdur. O zaman ora boş olmalıdır. Bütün variantlarda da boşdur demək istəyirdim, lakin E variantında onu x deyib biz dedik ki x oxu vaq yazırıq ki içərisinə xətt çəkirik ki x formasında onlar üst üstə düşsün amma hər ikisində yoxdur üst üstə düşmür. Daha sonra baxıram bura. İkincidə belə bir hissə var, görürsüz? kvadratın bu dəfə sol aşağı hissəsində. Amma birinciyə də yoxdur. Yəni bu üst üstə düşmür. O zaman üst üstə düşmürsə mən x-i bura yaza bilmərəm. A variantı da getdi. Qaldım B və D variantları arasında. Diqqətlə baxdıqda, diqqətlə baxdıqda. İkincidə belə bir hissə var, amma birincidə həmin hissə yoxdur. Deməli bunlar ortaq deyil, üst üstə düşmür. Hər iki fiqurda yoxdur və mən ora x çəkməli deyiləm. Deməli D-nə də silirəm. B variantı düzgün cavab olaraq qalmış. Olur. Bu da maraqlı bir test. 7-ci. Çörək bişirlərkən unun çəkisinin 0.3 hissəsi qədər artım olur. Yəni çörəkdə ondan Daha doğrusu, undu, ondan çörək hazırlayırıq. Unun 0.3 hissəsi qədər artım olur. 65 kq çörək bişirmək üçün nə qədər un götürmək lazımdır? Baxın, biz unun çəkisini bilirik, yox. Bilmədiyimiz bir şeyə nə deyirik? Təbii ki, bilmədiyimiz bir şeyə x deyirik. O zaman x çörək bişiririk hazırda. Təsəvvür eləyin. Və mən bilirəm ki, bu çörəyin kütləsinin 0.3 hissəsi qədər artım olacaq. Yəni unun üzərinə x bölünsün 0.3 hissəsin gəlməliyəm mütləq şəkildə. Bir şeyin hissəsi dedikdə ona bölürük. Oldu? Deməli x bölünsün 0.3. Bunu tapdıqdan sonra bərabər etməliyik nəyə? 65 kq-a. Çünki bizdə nəticədə çörəyin kütləsi 65 kq almışıq. Hə, bu açıqlıqda həll edə bilərik. Bu birinci yoludur. Bir də ikinci yolda həll edə bilərik. Burdan d x-i tapa bilərik və ya xud bu qayda ilə də tapa bilərik. x + 0.3 hissəsi. Bir şeyin hissəsi deyəndə kəsrlə ifadə etdikdə x-i vursaq 0.3-ə bu da doğru kimi götürülməlidir. Məsələn, hər hansısa bir şeyə götürə bilərik. Tutaq ki 10 ədədidir. 10 ədədi Bir bunun 0.5 hissəsini tapın. Əgər 10-dsa onda 0.5 10, hissəsi x-a bərabərdir. Biz onu vurmalıyıq 0.5-ə. Onun 0.5 hissəsini tapmaq üçün. İndi bizdə də ümumi kütlə x-dir. X-in 0.3-üni tapmaq üçün x vurulsun 0.3 yazsaq heç bir problem olmaz. Deməli ikinci ilə gəlsə daha yaxşıdır. x üstəgəl 0.3x bərabər olur 65-ə. Buradan da deməli burada x ilə 0.3x-i toplayanda bu eliyir bizdə 1.3x = 65-ə. X də bərabərdir 65-i deməli 1.3-ə bölsək bu bizə verər 50-ni. X nə oldu bizdə? X bizdə oldu unun miqdarı. Aha, elə bizdən də bunu soruşurdu. Unun miqdarı. İndi baxın, görək bax, bu 50-nin Yəni unun 0.3 üstü hiss hissəsi qədər artım olur. O zaman 50-nin 0.3 üstəsini bu şəkildə tapa bilərik. Doğrudan da biz bunu tapsaq görərik ki, bu 15-ə bərabərdir. Deməli, 50 kq un götürərkən 15 kq da onun suyu falan gəlir təq ki üstünə, axırda 65 kq çörək alınmış olur. Yenə deyirəm bu hissəni x bizdə unun kütləsidir. 0.3 üstəsi deyilsə 0.3 vurulsun x = 65-ə bu tənliyi həll edərək sabı düzgün şəkildə götürə bilərik. Növbəti suala keçək. Verilən sözlər arasında məntiqə əlaqəyə əsasən analoji variantı seçin. Sözlər arasında məntiqi ardıcıllıq nəzərə alınmalıdır. Parazit, askarit. Parazit həşəratlar olur adətən. Onlardan biri askaritdir. Parazitlərdən biri belədir, askaritdir. Kompüterlərdən biri çanta deyil. A variantını silirəm. Divanlardan biri stul deyil kitablardan biri qələm deyil, telefonlardan biri modem deyil, amma geyimlərdən biri paltodur. Deməli E variantı düzgün gəlir. Parazitlərdən biri askarid, geyimlərdən biri də paltodur. D variantı düzgün olar. 9. Eyni universitetdə təhsil alan Aytəm, Bəhram, Ceyran, Rauf və Eldar adlı tələbələrdən dördüncü dil istili, üçü fransız, ikisi rus, biri alman dili bilir. Məlumdur ki, hər tələbə iki dil bilir. Fransız dilini bilənlərdən biri qız, ikisi oğlandır. Bəhramla Eldar, Bəhram Eldarla yalnız ingilis dilində danışa bilər, Ayten və Raf hər iki dilləri bilir. Əvvəlcə şərti Bəhramla Eldar, Bəhram Eldarla yalnız ingilis dilində danışa bilər. Bu nə deməkdir? On deyim. Yəni hər tələbə 2 dil bilir, Bəhram da, Eldar da. Amma Bəhramla Eldarın danışa biləcəyi bir dil varsa, ortaqdır. O da ingilis dilidir. Daha sonra mən deyə bilmərəm Bəhramla Eldar hər ikisi fransız dili bilir. Çünki burada mənə deyir axı yalnız ingilis dilində danışa bilirlər öz aralarında. O demək deyir axı Bəhramla Eldar ancaq bir dənə ingilis dilini bilir. Xeyr, Bəhramla Eldar öz aralarında yalnız ingilis dilində danışa bilirlər. Bu ikisi, deməli, bildikləri ikinci dil ikisində də fərqli olacaq. Başladım onda bu şəkildə planı qurmağa. İngilis dili buradan yazdım. Buradan yazıram ikinci fransız dili FR er yazım. Daha sonra rus dili tək olaraq R, er. bir də alman. Burada yazıram al. İngilis dilini 4 nəfər bilir, 4 nöqtə. Fransız dilini 3 nəfər bilir, 3 nöqtə. Rus dilin 2 nəfər və alman dilində 1 nəfər bilinmiş olur. İndi keçdik bir daha oxumağa. Fransız dilini bilənlərdən biri qız, ikisi oğlandır. Deməli fransızda 2 dənə oğlan olacaq. Bu hissə o y yazıram, burada o yazım. Bu hissə isə qız olmuş olacaq. Bəhramla Eldar yalnız ingilis dilində danışa bilirlər öz aralarında təbii ki. O zaman hər kəsi ingilis dilini bilmiş olur. Bəhram, Eldar. Sonra da deyir ki, Aitən və Rauf eyni dilləri bilmiş olur. Bax, Fransızda görürsüz 2 oğlan var. Bizdə oğlanlar Bəhramdır. Bizdə oğlan Raufdur, bir də Eldar. Biz dedik ki, Bəhramla Eldarı 2 dənə yerə ingilis dilindən başqa yaza bilmərik. Biri biləcəksə fransızızı, digəri rusunu biləcək. Biri rus bilirsə, digəri tutaq ki, fransız bilməlidir. Onda mən belə deyirəm. Burda 2 oğlan var, fransızda 2 oğlan var. Və mən bilirəm ki, ümumi oğlan sayı 3-dür. Əgər mən 2 dənəsini eyni yerə yaza bilmirəmsə, yəni Bəhramla Eldarı mən bura yaza bilmirəmsə, 1-in yazmalıyam onda. 3 oğlandan mən 1-in yazmalıyam bura. O zaman geridə qalan bir oğlan mütləq şəkildə rəauf olacaq. Bir daha deyirəm. Fransız, əgər 2 dənə oğlan lazımdırsa mənə. Mən də bilirəm ki, Bəhramla Eldarı ikisinin də eyni vaxtda bura yaza bilmərəm. Çünki dediyi kimi yalnız ingilis dilində öz araları ikisi də yalnız ingilis dilində öz aralarında danışa bilər. O zaman mən belə deyirəm, əgər Bəhramla Eldar ikisi də bura olmazsa, bu yerdən biri mütləq şəkildə kim olmalıdır? Rauf olmalıdır. Deməli bura Raufdur. Bəs digər oğlan kimdir? Digər oğlan ya Bəhramdır ya da Eldardır. Bunu mötərizədə yazasam, çünki ehtimaldır, dəqiq bir şey deyil. Əgər Bəhramdsa, Eldar deməli fransızca da olmayacaq. Rusu Almana ya İngilis, İngiliscə yazaram, çünki Bəhram burada var. Ya Rusya, ya Alman bilməlidir onda. Və ya xod Eldar bura olsa, Bəhram digəri olacaq. Bu şəkildə deməli yazdım. İndi bunu yazandan sonra Aytən və Raf eyni dilləri bilirsə, Raf fransızca bilirsə, Aytən də fransızca bilməlidir. Aytənlə Raf ümumiyyətlə ikisi 2 iki dənə dil bilir, eyni dilləri bilir. Deməli Aytəni bura yazdım, Rafu da əvvəldən bilirdim ki, fransızdır. Gəlim nə edək? Aitənlə Raufun ortaq olduğu digər bir dil də var, bunu tapmağa çalışaq. Onsuz da görünür ki, bu alman deyil, çünki Almanın bir nəfəri yaza bilərəm. Deməli, ya rusdur, ya ingilisdir. Tutaq ki, tutaq ki, rus dilini Aitən və Rauf biləcəksə, əlo bilsinlər, hələ ki problem yoxdur. O zaman, o zaman Zeyran nəyə bilmiş olar? O zaman Ceyranımı bir dənəsini almana yazmalıyam çünki ingilis dilinə 2 dəfə Ceyran yaza bilmərəm. Almana Ceyran yazsam, ingilis dilinə də Ceyran yazmalıyam, məcburam. Üçüncü Ceyran da 2 dil bilməlidir. Və fikir verin, Bəhram, Eldar, deməli Ceyran. Mən də dedim ki, burada əgər Bəhram olarsa, bir boş yer qalmalıydı. İngilisdə qaldı o da. Ora Eldarı yazmalıyam. Görürsüz bura Eldar yazmalıyam. Amma deyirsiz bir dəqiqə müəllim bax burda ingilis dilində eldarı bir dəfə yazmışıq. Yəni eldar 2 dəfə ingilis dilində necə bilər? Məntiqsizdir bu. Deməli eldar burada ola bilməz. Biz əvvəldən, yəni Aitənlə Raufu rusa qoyaraq səf etdik. Aitənlə Rauf rusda olarsa artıq aləm bir-birinə dəymiş olur. Əgər Aitənlə Rauf rus dilində bilmirlərsə, onda bir dənə yer qalır. O da bax bura, ingilis dili. Çünki 2 dənə yer ancaq burada var. Aitən və Rauf Ceyranı o zaman qalır biri Alman, çünki iki müxtəlif dil bilməlidir. Burda bura rus dilində. Və artıq bir boş yer qaldı. Biz deyirik, əgər Bəhram burada varsa, Eldar rusda olacaq və yaxud Eldar fransızda varsa, rusda Bəhram olmuş olacaq. Deməli, Eldarla Bəhramın dəqiq yerini tapa bilmədik. Həminindən başqa kimi tapa bilmədik. Başqa hamısını tapdıq. Deyir mətnə əsasən kimlərin bildiyi dillərdən biri Dəqiq məlum deyil. Fikir verin. Bax burda Bəhram, burda da Eldar. Görürsüz? Biz bilirik ki, ingilis dilini hər ikisi bilirlər, amma digər dili bilmirik. Bəhramla Eldar. O zaman A variantı düzgün cavab olar. Fikir verin, Aytanla Raufu dəqiq bilirik ingilis. Aytanla Rauf fransız ikinci dilləri. Ceyran da bilirik ki, ruslan, almandır, başqa bir yer yoxdur. Hər iki dili bilir Ceyran, amma Eldarla Bəhramı bilmədik. O zaman A variantı düzgün cavab olar. Bir növbəti suala keçək. 10-cu suala. Qanayğığunluq müəyyən edin və sual əvəzinə uyğun olan hansı ədədin yazıldığını ədəd yazılıb şərtdə, amma hansı fiqurun olacağını tapbalyıq biz. Görək nə baş verir. Fiqur ox işarəsi, başqa bir fiqur alınıb. İkincidə baxaq. Deməli belə bir fiqurdan bu fiqur alınıb. Aha, ikincidən hardasa başa düşmək olar ki, nədir? Fiquru düzüy əks eliyərək yana doğru açıb yana doğru açıp ki burdakı kvadrat burada çıxıntı kimi olan gəlib düşüb bu hissəyə. Amma bir dəqiqə, burada qara idi, burada ağ idi. Bu qaranın 2 dənə yanı, bura ağ idi, görürəm ki qara olub. Deməli fiquru biz saat saat əqrəbi deyirəm. Güzgü kimi fırladıb güzgəçsiz kimi fırladıb ağları qara, qaraları ağ etməli. Güzgəçsin nə olduğunda artıq demək olar ki hər biriniz bilirsiniz güzgəçsiz nə deməkdir? Tutaq ki k hərfinin güzgüyü əks necə olacaq? Güzgünü ortadan qoysaq bu şəkildə olmuş olacaq. Güzgüyü əksisi bax budur. Tamam, indi sual işarəsinin qarşısında olan fiquru güzgüyə əks etdirdikdən sonra nə baş verəcək? Normaldır ki bu quruluşu qalacaq. Yəni burada hər hansısa bir çıxıntı falan yoxdur. Rənglər dəyişəcək. Təsəvvür eləyib biz bunu çevirdik. O zaman biz bunu çevirəndə 9 1 aha bu formada hətta birini də çəkməliyik biz. Tam olsun. İndi <laughs> görürsüz bu hissə ağdır, bizdə qara olacaq. Başladıq doldurmağa. Ondan sonra yanında 2 dənə qara var, bura bura ağ olacaq. 2-ci sətrə görürsüz ağ-abbaxtı, bizdə qapqara olmalıdı. Nə variantlara da artıq baxa bilərsiniz siz. Deməli, burada qara, burada ağ idi. Deməli, o hissələr ağ olaraq qalacaq bizdə. Ortadakı ağ idi, qara olacaq. Çəkdiyimiz variant uyğun görək hansı var? A variantı bu deyil, B variantı bu deyil, C variantı da deməli bu deyil. Nəyisə səhv yazmadım ki. Güclücəyə çevirəndə aha mən güclücəyə çevirməyi yaddan çıxartdım. Güclücəyə çevirməyi yaddan çıxartdım. Elə bir başı olaraq rəng dəyişirdim. Güclü əksi edəndə nə baş verir? Bax burdakı ağ gəlir düşür gözgünün yaxınına. Mə çəkim bunu təkrar olaraq Mhm. 3 sətir də belə. Bir çox getdi. Mhm. Deməli, güzgü hissə əvəzə çevirək. Bunu güzgü əşsiz çevirdikdə bu ağ hissə gələb düşəcək, bax burdakı ağ hissəyə. 2 dənə qara da gələb düşəcək bu 2 dənə qara hissəyə. Təsəvvür edin, bax güzgülə çevirmiş. Hələ rəng dəyişdirmirəm. Bax bu qara hissə olacaq. Bu iki dənə qara hissə olacaq. Ondan sonra aşağı onsuz da ağdır. Ona görə güzüyəcək sitdikdə elə fərq yoxdur, ağ olaraq qalacaq. Burda da kvadrat və qara kvadrat yenə güzüyəcək sitdikdə bu formada olmuş olacaq. Deməli dəyişən sadəcə bu iki dənə yuxarı oldu və bundan sonra biz rəng dəyişmə prosesini etməliyik. Yenə də belə bir şey fiqur çəkib. Mhm. 3 dənədə Deməli sətir. Bu zaman artıq qaralaraq ağlar qara olacaq. O zaman bax burdakı ağ qara olmalıdır. Digər ikisi ağ olaraq qalır. Orta deməli bizdə ağ idi, bütöv qara olmalıdır. Deməli bunu bütöv qara eləməliyik. Həmçinin burda aşağıda 2 dənə qara var idi. Bizdə o qaralar dəyişib ağ olacaq. Ortadakı ağ da qara olmuş olacaq. İndi sol tərəf yuxarıda 1 dənə qara simvol olmalıdır. A variantı deyil. B variantı da deyilir çünki burada da əlavə olaraq qara verib. C variantında da burada ağ verib. C-də deyil. D ilə y arasında qaldıq. Baxaq görək hansıdır. 2-ci sətir biz dedik ki, bütün qara olmalıdı çünki burada bütün ağdır. Bütün qara olmalıdı. Sonra da E variantında ağ verib burada. Bunu da silirik. D variantı düzgün qalmış olur. Əməliyyatımız nədir? Güzeyə keçiririk, sonra da rəngləri dəyişmiş oluruq. Bir növbəti suala baxaq. Sual əvəzinə uyğun olan variantı seçin. Gördüyünüz kimi Burda belə bir qara xətt çəkiblər. Bu bizə bir ipucudur. Sütun üzrə baxdıqda burda dairə, altıbucaqlı. Ən hissədə fikir verin, 2 dənə dairə var. Amma aşağıya dairəni köçürməyib. Niyə görə? Çünki eyni olanları silir, müxtəlif olanları aşağıya yazmaq lazımdır. 2 dənə dairənin üstündən xətt çəkirik eyni olanların. Qəldənə qalırsa aşağıya yazırıq altıbucaqlı və kvadrat. X'ların üstündən xətt çəkirik. Geri də nə qalırsa gördüyünüz kimi aşağıya yazıb eyni olanlar bullar da üstündən xətt çəkirik. Demək ki dairənin ortasında bir dənə xətt olacaq, bir dənə də kvadrat içərisində x olmuş olacaq. Bu A variantında elə düzgün şəkildə gəlir. Baxmayaraq yeri dəyişiktir amma düzgün gəlir. B variantında onsuz da x olan yoxdur. C variantında içərisində x olan bir kvadrat yoxdur. D variantında da içərisində x olan bir variant yoxdur. E variantında isə bu dairədir. Xeyr, bizdə bu dairə olmamalıdır. Bizdəki bax bu düz xətt olandır. Bir budu bir də x olan kvadrat. Deməli yenidə sillik A variantı düzgün qalmış olur. 4-cüyə də baxdıqda görürsüz bozları silib bu dairəni gətirib yazıb bura, kvadratı da gətirib bu tərəfə yazmışdı. Deməli A variantı düzgün cavabımız olar. Bir növbətli sual, qanunuyğunluğu müəyyən edin. 5 və 8-dən 21-i hansı qayda ilə ala bilərik? Alto və 15-dən 36-da eyni qayda ilə alaq. Həmçinin üstən üstə də 9 almalıyıq. Deməli 5 ilə 8-i topladıqda 21, üzərinə 8 gəldikdə, 5 ilə 8-i topladıqda 13, üzərinə 8 gəldikdə 21. Deməli 2 dəfə 8 gəlməlik biz. 6 üstəgəl 15 21, üzərinə 15 gələndə 36. Və ya belə deyə bilərsiniz, müəllim, 5-in üzərinə 8 vuraq 2-ni gəlin, 2 dəfə toplamaq ilə 2-yə vurmaq deməkdir. 21 eləyər. 6 üstəgəl 15 vurulsun 2 306 eləyər. 3 üstəgəl 3 vurulsun 2 9 eləyər. Sual işarəsini bilmirəm, ona görə yazıram. x üstəgəl 2-ci 10 vuraq 2 = 28. Çünki sual işarəsi bizdə x-i bilmirik, amma bildik ki, 2-ci 2-yə vurub üzərinə gəlməliyik. x də buradan bərabərdir 28 - 10 vuraq 2. Yəni 20 x də bərabərdir 8-ə. Demə, düzgün cavab B variantı olmuş. Olar. 13. Olimpiada oyunlarında iştirak edən ölkələrdən biri A, B, C, D və E idman növlərində yarışmış və Olimpiadada cəmi 8 medal qazanılmışdır. Ölkələr bunlardır, cəmi 8 medal qazanılıb. Bu ölkələrin qazandığı medallar ilə əlaqədar aşağıdakılar məlumdur. A, B hərəsi 1 medal, C, D, E hərəsi 2 medal qazanmışdır. Yaxşı, bunu qeyd eləyim. A burada, B burada, C, D və E. AB bir dənə medal qazanıb. C 2, D 2, E də 2, çünki hər biri 2 medal. Qazanılan medallardan 3-ü qızıldı, 4-ü gümüşdü, biri isə bürünçdü. A və B qızıl medal qazanmayıb, deməli bu ya gümüş ya bürünç medal qazanıb ay ilə bir. Bu idman növlərinin hər hansısa birində 2 qızıl və ya 2 gümüş medal qazanılmış ola bilər. Tamam. D-də qazanılan medallardan biri gümüş olarsa, D-yə bir dənə yazıram ki, gümüş. Digəri isə bürünc olarsa, digəri isə bürünc olarsa, aşağıdakılardan hansı mütləq doğrudur? Baxın, D-yə bir dənə gümüş, bir dənə də bürünc yazdım. Gümüşlərdən biri azaldı, oldu 3 dənə. Ürüçlərdən də biri azaldı, heçnə, bürünc qalmadı. İndi bir dənə diqqət elin bax burda. Deyir, A və B qızıl medal qazanmay Əgər A və B bürünc qazanmayıbsa, çünki misalda deyir ki, mənə birinci D qazanıb, bu hissədə də deyir digəri bürünc, yəni birinci bir dənəyi də o da D qazanıb. A ilə B də qızıl qazanmadığına görə, yəni A ilə B-yə mən nə qızılı yaza bilərəm, nə bürüncünü. Nə qalır A ilə B-yə? Gümüş qalır. Deməli hər ikisi burada gümüş qazanmışdır. Daha sonra nəyə tapa bilərik? Gümüşlərin sayı gördüyünüz kimi artıq 3 dənəsi də getdi. 3 dənə gümüş idi, geridə qalan daha dorsu 4 dənə gümüşü idi. Biz bu 4 dənənin birin D-yə verdik, ikisini də A ilə B arasında bölüşdürdük. Deməli, bir dənə gümüş qaldı, bir dənə gümüş qaldı, 3 dənə də qızıl qaldı. Təbii ki, qızılları deyir qazanıla bilər, eyni ola bilər. Niyə görə deyir? Çünki bu məsələ üçün burada hər hansısa biri ya E-yə yası 2 dənə qızıl qazanmış olur, məcburdur çünki buna bir dənə qızıl qalır. Tutaq ki, o C-yə düşsə Bir dənə gümüş də qalır. Bunu yaza bilərik S-yə və ya tərsinə də ola bilər. Ola bilər S 2 dənə qızıl qazansın, E 1 qızıl, 1 gümüş qazansın. Dəqiq olan deyil, ona görə bu ehtimalları mən silirəm və variantları oxuyuram. C-də bir qızıl, bir gümüş qazanılıbdır. Elə az öncə dediyim kimi, S 2 dən qızıl qazana bilər, bir qızıl, bir gümüş də qazanıla bilər. Ona görə bu dəqiq doğru deyil. E-də qazanılan medallardan ikisi gümüşdür. Səhv deyir. Gümüşlər artıq bizdə bir dənə qalıb. Ya C-yə, ya B-yə bir dənə gümüş götürəcək. Bu da səhvdir, mütləq doğru deyil. A və B-də gümüş medal qazanılmışdır. A və B tamamilə düzgündür, çünki əvvəlcədən də demişdik, AB məcburdur ki, gümüş qazana. Çünki bir bürünc var idi. O D-nin idi. A və B qızılı götürə bilməz. Deməli nə qalır? Gümüş. A və B gümüş medalı qazandı. C və D gümüş medal qazanmışdır. C gümüş medal qazana bilər, amma Y gümüş medal qazana bilməz. Çünki bir dənə gümüş qalıb ortada, bu gümüş qazansa, Y məcburdur ki, C cənə qızıl olmuş ola. Gümüş ortadan bölmək olmaz. C və Y-də qazanılan medallar eynidir tamamilə səhvdir, çünki biz yenə deyirik, əlimizdə 3 qızıl, 1 gümüş qalıbsa, necə eyni ola bilər? Məcburam ya Y-yə 2 qızıl yazım, o zaman C olacaq 1 gümüş, 1 qızıl, ya da Y-yə 1 gümüş, 1 qızıl yazsam, C 2 dənə qızıl olacaq. Deməli D və 7 şəfftir, C variantı düzgün olar. Bir növbətli sual. 3 qırmızı, 2 sarı, 2 yaşıl topdan ibarət belə bir ardıcıllıq var. Soldan sağa doğru 1-dən 7-yə qədər nömrələnib. Aşağıdakı qaydalara görə: Qırmızı topların nömrələri ardıcıldır, sarı topların nömrələri ardıcıldır, yaşıl topların nömrələri isə ardıcıl deyil. Ardıcıl deyil, lap yaxşı. Aşağıdakılarda nömrələrdən Hansı yaşıl toplardan birinin nömrəsi ola bilməz? Yaxşı, mən bunu yazıram əvvəlcə 1 2 3 4 5 6 və 7. Bu şəkildə yazdım. Gəlin indi biz deyir yaşıl toplardan birinin nömrəsi ola bilməz. Mən deyirəm ki, yaşıl top 1-ci yerdə ola bilər. Qoydum bura yaşıl top. Qırmızı ardıcıl olmalıdır, düzdür? Qırmızını yazaram belə, 3 dənə qırmızı. Ondan sonra Sarı toplar da ardıcıl olmalıdır. Sarında 5 ilə 6-ya yazaram. Yaşıl da bura yazıram. Görürsüz, yaşılın biri burada, biri də burada. Ardıcıl olmalı deyil, ardıcıl deyil bizdə. Qırmızılar da ortada. 5-dən 6-da da deməli sarı var. Deməli, birinci yerdə yaşıl ola bilər. Heç bir qayda pozulmur. Birinci yerdə ola bilər. İkinci yerdə də ola bilər. Çünki mənə variantlarda bir dənə baxın. Kardı ola bilməz. 3, 5, 4, 6, bir də 7 nömrələri verilib. Odur ki, mən 3-dən başlayıram. Daha sürətli olsun deyə. Mənə deyir ki, A variantında 3-cü yerdə yaşıl ola bilməz. Mən isə deyirəm olar. Mən yaşılıb bura yazıram. 3 dənə deməli qırmızı olmalıdı. Qırmızını nəcə yaza bilərəm? 4 5 6-ya qırmızı yazaram. 1-nə 2-yə də ardıcıl olaraq sarı yazaram. Yaşıl qalır bir dənə. Yaşıl da bura yazıram. Hər bir şey doğrudur. Qırmızı toplar nömrələri ardıcıldır, sarı toplar ardıcıldır, yaşıllar isə ardıcıl deyil. Deməli 3də ola bilər. 3 düzgün cavabımız deyil. Daha sonra ardıcıl gedək. 4 də ola bilərmi? Mən bura yazıram. Deməli, yaşıl, qırmızını bu şəkildə düzürəm. Qırmızı, qırmızı, qırmızı 3 dənə yer lazımdırdı. Sarıbı bura yazıram. 2 dənə sarı 5 ilə 6-ya. 1 dənə yaşıl qalır, bu da bura. Hər bir şey düzdür. 3 qırmızı, 2 dənə sarı ardıcıl. Y-lər də bir-bir, y-lər də bir-birindən, -bir. bir yaşıllar da bir-birindən ayrı. Deməli, 4 də də ola bilər. Yaşıl, heç bir problem olmaz gəldim 5-ə. Görə 5 dənəsə problem olacaq. 5-də yaşılı qoysam 3 dənə yer lazımdır mənə, qırmızı olsun. Qırmızı, qırmızı, qırmızı. Bu şəkildə yazım. 2 dənə sarını bura yazaram. 1 dənə də yaşılı bura yazıram. Hər bir şey yenə də doğrudur. Deməli 5-də də, də yaşıl ola bilər. Heç bir qayda pozulmur. Gəldim 6-ya. Əgər 6-da yaşıl olarsa, qırmızıya yer axtarmalıyam mən. 3 dənə qırmızı 3 dənə qırmızını bura yazdım. 2 dənə sarıya yeri qalır. O 4-5 idi. Sarı, sarı. 1 dənə yaşıl qalır o da bura. Amma bir dəqiqə. Mənə deyir axı yaşılı var, dil deyil. Olmamalıdır. Deməli yaşılı mən bu hissəyə yaza bilmərəm. Bir daha deyirəm bunu. Deməli yaşıl altıda olarsa, qırmızını belə yazdıq. Ardıcıl olaraq bu formada yazdıq. Daha sonra bizdə sarı qaldı. Ardıcıl olmalıdır. 4-nə 5-ə biz sarını yaza bilərik. O zaman yaşıl 7-yə düşür. Və siz də mənə deyirsiz, müəllim, niyə qırmızı ora yazırsınız? Bəlkə belə yazasınız. Qırmızı, qırmızı, qırmızı. Sarıyə hara qalır? 2 dənə sarı ardıcıl olaraq burda yerləşir. Ağ. Yenə yaşıl düşdü 7-yə. Tamam. Deməli heçsürə alınmır. Bir də başqa cür yoxlayaq. Deyirsiz, müəllim, 2 3 4 5-ə niyə yazırsınız? Bu dəfə yazın 2 3 4-ə. Deməli qırmızı, qırmızı, qırmızı. Qırmızı qırmızı bu formada da yazanda 2 dənə sayıya yer qalmır. Deməli biz də 6 da yaşlı olanda işləri çürülür. Yaşılıq toplardan biri 6 da ola bilməz və 7-də də yoxlaya bilərik. Əgər yaşıl toplardan biri 7-də olarsa, qırmızını çox rahat formada belə düzə bilərəm. Qırmızı, qırmızı, qırmızı 3 ardıcıl, sarıları da 2 ilə 3-ə yazıram. Y-ı da bura yazıram. Deməli bu da alınır. 7-də də ola bilər amma heçsür altı da olmur çünki işləri korrad. D e variantı düzgün cavab. Nə 10-cu sualımıza görə A B C D kvadratlarının kvadratının təpələri mərkəzi O nöqtəsini bu hissədə radiusu 12 sm olan çevrənin üzərindədir. Baxın sizə bir düstur deyəcəm, yadda saxlayarsınız. Rənglənmiş hissənin sahəsini tapın. Çevrə daxilinə çevrə daxilinə çəkilmiş kvadratın sahəsi S bərabərdir kvadratın sahəsi S bərabərdir çevrənin radiusu yəni r kvadratı vurulsun 2-yə. Bu düsturu yadda saxlaya bilərsiniz. Radiusu kvadratə yüksəldib 2-yə vursaz, çevrə daxilinə çəkilmiş kvadratın sahəsini tapbış olarsınız. Odur ki, nə etməliyik? Radius bizdə var. O zaman kvadratın sahəsi S bərabərdir burada r-in kvadratıdır. Yəni radius 12-nin kvadratı vurulsun 2-yə. 12-nin kvadratı bizə deyir 144, vuranda da 2-yə bu mənə verir 288-i. Kvadrat ümümlüldü 288-dir, gördüyünüz kimi 288-dir. Və biz bilirik ki, bax bu hissədə olan radiusla burdakı radius bir-birinə bərabərdir. Həmçinin O nöqtəsi çünki mərkəzdir o nöqtəsindən digər hissələrə də çəkicikdə qullar bir-birinə bərabər olar. Nəticədə fikir verin 1 2 3 4 dənə bərabər üçbucaq alınmış oldu. 4 dənə sahəsi bərabər üçbucaq alınmış oldu. Deməli mən 288-i 4-ə bölməliyəm hər bir üçbucağı tapmaq üçün. Bu eləyər bizdə 72. Deməli bu da 72-dir, bu da 72-dir, bu da 72-dir, bu da 72 etmişdi. Ağ hissə də 72. Rənglənmiş hissə hansılardı? Rənglənmiş hissə deməli 72 72 70. Deməli biz 3 dəfə 72-ni toplamalıyıq və ya 3 x 72 vurulduqda 216 etmiş olar. Odur ki, rənglənmiş hissə 216-dır. Cəmi bu hissə bizdə rənglənməyib. 288-dən həmin 72-ni çıxıb da tapa bilərdik. Odur ki, rənglənmiş hissə 216 etmiş olar. Bu da 15-ci sonuncu sualımızın həlli. Ümid edirəm bu mövzuda çoxlu sayda olan mətnin məntiqi dəlilindən siz və digər testlərdən təbii ki, siz yardım alıb imtahanda da bunu rahatlıqla yaza biləcəksiniz. Sağ olun, növbəti cınaqlarda görüşənəcəyik.